Tarlan Oxana öz yeni klipini təqdim elədi. Artıq klipimiz də belə deyək, hal-hazırda belə desək, artıq verilib, gündəmdə yəni öz sıralanma vaxtı var da, yəqin ki, bu yaxınlarda tamamilə öz sözünü deyəcək. Sevib sevilsək də qovuşa bilmərik, biz ayrı dünyaların insanıyıq. Bir-birinə qayıtmadıq, gəlmərik, biz ayrı dünyaların insanıyıq. Özbəkistanın məşhur sənətçisi ilə çəkildiyi ikinci klipini işıq uzuna çıxartdı. Burada ən əsas uğurlu nəticə odur ki, Həmin o xanım bu səfər mahnını Azərbaycan dilində oxumaq istədi. Yəni, mənim yazdığım söz musiqisi mənə aid olan mahnını. Xəbəriniz olsun ki, bu mahnını duet ortağına oxutmaq Tərlana bir az çətin olub. Baxma, Azərbaycan musiqisi mədəniyyəti sevilir. Bir yandan da bizim öz sözlərimizlə biraz çətinlik oldu onu tərcümə yəni etmədən birbaşa Azərbaycan dilində oxuması. Məşqlər, təbii ki, dillər biraz oxşasa da, yenə də bu bizim üçün uğurlu bir nəticədir. Mən elə fikirləşirəm ki, bu tək mənim yox, Azərbaycan incəsənətinin, Azərbaycan mədəniyyətinin bir uğurudur ki, hansısa bir tanınmış ölkənin tanınmış bir müğənnisi bizim mahnımızı, bizim ana dilimizdə, bizim Azərbaycan dilində oxuyur. Tərlan, düz xəbərdir ki, səni Amerikaya dəvət ediblər. Amerikadan belə bizi konsertə istədilər. Əgər gizli deyilsə, bu sahədə tanınmaq üçün nə qədər pul xərcləmisən? Tamaşaçı məsəl üçün baxır, izləyir. Biz qazandıq, mən məsəl üçün öz qazandığımdan sənətimə qoyuram. Yəni, əlavə başqa yerdən mənim hansısa bir, belə deyək də, bir şirkətmi, bir dəstəkmi, sponsormu, təbii ki, belə dostlarımız var, mənəvi dəstək olurlar, hansısa bir əlimiz çatmayan yerə bizə kömək olurlar, o öz yerində. Amma sırf sənətimlə bağlı gördüyüm işlərdə, Yəni, mənə konkret olaraq hansısa bir dəstək olmur, özüm öz işlərimi görürəm. Bəli, qazandığımdan da sənətimə qoyuram. Sənətim üçün xərc deyirəm ki, tamaşaçıma hansısa el şənliyinə, hansısa bir qiymət deyəndə ən azından o da baxsın, görsün ki, doğrudan da o qiymətə dəyər yoxsa deyməz. Yəni, belə şeyləri fikirləşirəm, amma buna baxmayaraq, Bəli, işdir də, yəni işim üçün gərək pul xərcləyək. Tərlan heç kimdən çəkinməyib toy qiymətini açıqladı. Belə desək də, rayon toyları yarım saat, bir saat ərzində də gəlib bizim iştirak edib gedməyimiz. Çünki mənim performansım belədir ki, məndə sırf meyxana və öz yazdığım, bəstələdiyim mahnılar. Bizim dildə musiqili meyxana. Yəni, mən mahnılarımı gəlirəm, proqram şəkilində oxuyuram, yarım saat, bir saat belə desək. İştirakım Bakıda 1000 desək, 1000 manat. Amma yəni biraz 1000 manat deyəndə biraz qorxmasınlar tabii. Yəni hansısa təbəqə var ki, onları nəzərə alırıq. 100-100 bu belədir. Yəni bizi tanıyanlar bilirlər. Rayon toylarına da 500 artıq deyirik, 1500. O da nəyə görə? Hansısa bir yolda xərclərimiz olur da istər istəməz. Bizim gedəndə, gec olanda orada qalmağımız Əlavə biraz xərclərimiz olur, yəni həmin o xərci, əlavə xərci nədirsə onu deyirik. Daha artıqlaması ilə yəni çox böyük summa demirəm. Biraz bu sözləri rus dilində işlədirəm, üzrə hesab edin. Amma mənə elə gəlir ki, bugünkü gün üçün hal-hazırda olan gündəmimizə görə yəni elə böyük bir qiymət demirəm. Meyxanaçılar arasında küslü olduğun var? Götürməzdir. Yəni, mən ümumiyyətlə, elə xarakterli bir adam deyiləm ki, kiminləsə nəsə bir problem yaşayayım və yaxud da kiməsə nəsə bir problem yaşadam. Şükür Allah, hər biri ilə mehribanam. İndi kimlərlə əlaqəm var, onlarla mehribanım, dostluğumuz, yoldaşlığımız normaldır. Hər gün görüşə bilməsəkdə, məclisdən məclisə görüşürük. Elə vaxt olur, arada görüşürük, hansısa studiyada ya hansısa bir işlə əlaqəli.
əlaqəm olmayanlara qarşı da ki, yenə də kiməsə qarşı hansısa bir mənfi fikirdə deyiləm. İndi kimi dinləyirəm, kimi dinləmirəm. Belə deyək də, o hər kəsin özünün şəxsi özünə məxsus olan zövqü var. Son günlər sosial şəbəkələrdə baş alıb gedən təhqirlər haqqında da Tərlan danışdı. Təhqir xahiş edirəm hətta belə. Tələb etməyə də haqqım var. Amma xahiş edirəm hələ ki, ümumiyyətlə tək mənə yox, fərq etməz. Təhqirə yol verilməsini üzr istəyirəm. Tənqid yenə də deyirəm, hansısa bir nəticə üçün ola bilər. O da ki, dürüst tənqid olsun da, yəni yalandan belə deyək, nəsə xırda bir şey çevirib qarışqanı fil eləməyək də belə desək, biraz çobut da olsa belə deyək.